Elnur Hasanoğlu'na dün görüştünüz. Bəli, biz bugünlər Elnur Həsənovla görüşdük. Hardasa görüşümüz başladı 15:30-da. Bir təxminən bir saata yaxın davam etdi. Təxminən bu xarakterdə söhbət oldu ki, Elnur Həsənov bildirdi ki, o aclıq elan edib. Ayın 27-sindən artıq aclıqdadır. Düzdür, bura gətirilibdi 27-si axşam, amma o vaxtdan da aclıqda davam edir. Mən təklif etdim ki, aclığı dayandırsın. Onun səhhətinə çox ciddi təsir edə bilər, mənfi təsir edə bilər. O bununla razılaşmadı. Dedi ki, mən aclığı davam etdirəcəyəm. Və məndən xahiş etdi ki, mən bu barədə həm ombudsman əməkdaşlarına, həm də ki, hüquq təşkilatlarına, hüquq müdafiə təşkilatlarına məlumat verim. Əgər imkan olarsa, onlar da Elnur Həsənovla görüşsünlər. Həbsi ilə bağlı nə dedi? O, yəni aclıqla bağlı yenə bir əlavə haşiyə çıxım. O dedi ki, mən xahiş edirəm ki, yəni mənim aclığıma burada saxlanıldığım yerdə müdaxilə olunmasın. Amma hələlik hər hansı bir müdaxilənin olduğunu bildirmədi. Dedi ki, münasibət normaldır. Həbsi ilə bağlı hesab etdi ki, onun həbsi təyin etdiyi 5 avqust tarixli mitinqlə bağlıdır. O mitinqin də motivini belə izah etdi ki, keçən ayın 20-sində 22 saylı polis bölməsinə o çağırılıb və 22 polis bölməsində onu 2 nəfər polisçisi döyüblər. Onu belə izah etdi. Və eyni zamanda o bu mübahisə münaqişə zamanı, yəni polislərin ona münaqişəsi zamanı döyməsində o bildirib ki, şəhid ailəsidir. Qardaşı şəhid olmuşdur. Onlar da onu şəhid ailələrini təqdir ediblər. Onu belə izah etdi. Və onu da sonra bu 35 gün müddətində Daxili İşlər Nazirliyindən və müvafiq yuxarı instansiyalara ərizələrlə müraciət edib və bildirib ki, həmin polis əməkdaşları müvafiq qaydada cəzalandırılsın. O məsələlər həll olunmadığına görə o 5 avqustda aksiya təşkil etmə qərarına gəlib. Daxili İşlər Naziri məlumat yayıb ki, güya başqa ünlüsünlərində görə hər hansı bir qıza qoranılıbdır. Onunla bağlı nəsə dedirmi? Yəni, o məlumatdan xəbəri var idi mi? O məlumatdan xəbəri olmayıb. Təbii ki, o Daxili İşlər Nazirinin hansı məlumat verdiyindən xəbəri ola bilməzdi. Amma o dünənki, yəni ayın 27-sindəki məhkəmə prosesi haqqında mən ondan ətraflı soruşdum. O bunu belə izah etdi ki, bəli, 27-sində o məhkəmə prosesində 2 nəfər şahid kimi dindirildi, ifadə verildi. Bunlar biri onun əvvəllər istədiyi xanımdır, bir də ki, onun atası olub. Onlar bildiriblər ki, bəs Elnur Həsənov onların qızı narahat edir, tez-tez zəng edir. Dedi, halbuki mən 40 gündür onunla heç bir əlaqəm olmayıb, heç bir zəng etməmişəm. Ümumiyyətlə, heç bir narahatçılığı olmayıb, narahat etməmişəm. O ifadənin niyə meydana gəlməsində izah eləyə bilmərəm. Amma eyni zamanda həmin məhkəmə prosesində 3 nəfər polis işçisi adlarını, soyadlarını o bilmir. Amma bildirdi ki, onun biri formada idilər, biri mayor, kapitan və leytman. İfadə veriblər ki, güya 21-ci polis bölməsində onlara müqamət göstərib. Halbuki dedi, belə hal olmayıb. Ona görə də ona... Həmin günü, yəni 27-sində 21-ci bölmədə olunmu? Bəli, bəli. O dəvət olunub, deməli, Nəsimi rayon polis idarəsinə, oradan sonra gətirilib 21-ci polis bölməsinə. 21-ci polis bölməsindən isə məhkəməyə aparılıb. Məhkəməyə aparılır təxminən 18:30-da. Artıq saat 1 saat müddətində məhkəmə prosesi olub belə. Yəni məhkəmədə iştirak edib, ondan sonra da bura gətirilib. Apellyasiya şikayəti verəcəksiniz? Təbii. Apellyasiya şikayəti biz indi məhkəmənin qərarını götürməliyik. Düzdür, burada məhkəmənin qərarını biz ala bilmədik. Orada qısaldılmış bir variantdır.
Amma mən tam variantı alıb, hər bir ki, birinci gün, deməli, ikinci, üçüncü günləri biz apellyasiya məhkəməsinə şikayəti təqdim edəcəyik.